2022-ci ildə 64 min kubmetr odun tədariki planlaşdırılmışdı. Biz digər aşan, digər təbii fəlakət nəticəsində, yəni yıxılan ağaçların hesabına biz 71 min kubmetr həcmində odun tədarik elədik və onun bilavəsdə 36 min kubmetrini vətəndaşlara satılmasını təmin etdik. Mən niyə bunun üzərinə gəlirəm, bilavəsdə vətəndaşlara qeydirəm? Çünki vətəndaşların odun yanacağı ilə təmin edilməsi bir tərəfdən əhalinin o müəyyən tələbatının ödənilməsidirsə, digər tərəfdən sonra da bizim meşələrin qorunub mühafizə etməsi işlərimizə yardımcı olur. Çünki həmin vətəndaşlar odunla təmin edilirsə, onların meşə müdaxilələri azaldırır. Hal-hazırda Respublika ərazisində 982 qazlaşmayan kəndlərimiz var. Qazlaşmayan kəndlərin içərisində bizim üçün ən, belə deyək, problemli və bizim əsas diqqətimizdə olan 426 kənd var ki, onlar bilavəsdə meşə ilə həmsərhəd olan ərazilərdədir. Yəni, bu kəndlərin demək olar ki, 90%-i, bəlkə də biraz da artıq, odun yanacağı, daha da istiliyə olan tələbatını ödəmək üçün hökmən oduna ehtiyacı vardır. Təbii ki, bunlar hamısı meşədən tədarik edilən odun hesabına ödənilmir. Onun digər yanacaq növlərindən də istifadə olunur və ilkin odun tədarikində də qarşımıza qoyduğumuz əsas hədəflərdən biri ondan ibarətdir ki, meşə ətrafı qazlaşmayan kəndlərin əhalisinin odun yanacağına olan tələbatının ödənilməsi. Bu bizim əsas diqqət mərkəzimizdədir.